Zaqatala'dayıq. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyəti həmin bu rayonda əhatə dairəsini genişləndirib. Belə ki, rayon ərazisində 384 ailənin mənzilini müasir avadanlıqlarla təmin edib. Məqsəd əhali, təşkilat və müəssisələrə göstərilən telekommunikasiya xidmətlərinin keyfiyyətinin artırılmasıdır. Zaqatalada mərkəzi xətt şəbəkəsi təmir edilərək müasir tələblər səviyyəsinə çatdırılıb. Kabel kanal sistemi texniki normalara gətirilib. Köhnə dirəklər bərpa edilib. Sıradan çıxmış dirəklər isə yeniləri ilə əvəz olunub. Eyni zamanda əhalinin telefon və internet tələbatını ödəmək məqsədi ilə rayonun uzun qazmalar, danaçı, aşağı tala, gözbaraq, lahıc kəndlərində texniki işlər aparılmaqla rabitə avadanlıqlarının tutumu artırılıb. İndi isə yolumuz Suvagil kəndinədir. Suvagil kəndi həm əhali sayının çox olması, həm də yeni yaşayış evlərinin tikilməsi nəticəsində Zaqatala rayonunun kifayət qədər geniş ərazisini əhatə edən kənddir. Kənd əhalisinin çoxsaylı müraciətlərini nəzərə alaraq Aztelekom tərəfindən 384 ailənin mənzilinə və əraziyə burada telekommunikasiya xidmətlərindən istifadə etmək üçün müasir avadanlıqlar quraşdırıldı. Sakinlərin geniş zolaqlı xidmətlərə qoşulması təmin edildi. Elə biz də çəkiliş qrupumuzla telefon və internet məsələsi həll olunan kənd sakinlərinin birinin evində olduq. Bizdə telefona nəyə ehtiyac var idi, kənd böyükdür. Biz də bu təzə tikilən ucqar massivindəyik. Kəndlə əlaqə saxlamaq, həm də pandemiya dövrüdür. Uşaqlara məktəb də yoxdur, bu saat online dərslər keçirirlər. İnternet də lazımdır, telefon da lazımdır. Müraciət etdik, sağ olsunlar, çəkildilər, qoşdular. Hər şey yaxşıdır. Həm də uşaqlar üçün bilirsəm, indi vətənpərvərlik mövzusunda şəhidlərimizin igidliyi barədə, vətən barəsində nələr, məlumat da ala bilirlər. Yəni, çox vacib idi bizdə, ehtiyac var idi. Yaxşıdır, uşaq ucu dərsini eləyə biləcək onlayn vasitəsilə. Qoşula biləcək, təhsildən qalmayacaq. Sağ olsunlar. Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyətin Kommersiya Departamentinin direktoru Elçin Cabarov reala verdiyi müsahibəsində bildirdi ki, əhalinin telefon və internet tələbatını ödəmək üçün Respublikanın digər bölgələrində də işlər görüləcək. Şəbəkə infrastrukturunun yenidən qurulması ilə yanaşı, Aztelekom regionlarda paralel olaraq bir sıra vacib layihələr həyata keçirir. Belə ki, indiyə dək telefonlaşmayan yeni salınmış ərazilərdə müasir tipli elektron ATS-lər qurulur. Bununla da əhatə dairəsi genişləndirilir, təqdim edilən məhsul və xidmətin çeşidi artırılır. Telefonlaşmayan ərazilərdə əhalinin telekommunikasiya xidmətlərinə olan tələbatının ödənilməsi istiqamətində işlərimiz digər bölgələrimizdə də davam etdiriləcək. Regionlarda informasiya-kommunikasiya texnologiyalarının inkişafı, infrastrukturun yenidən qurularaq təkmilləşdirilməsi, xidmətlərə olan tələbatın ödənilməsi məqsədi ilə layihələrin hazırlanması zamanı beynəlxalq standartlara uyğun yüksək keyfiyyətli və rəqabətə davamlı texnologiyalara əsaslanan avadanlıqların tətbiqi əsas kimi nəzərə alınır. Son bir ildə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən həlli vacib bir sıra işlər görülüb. Mərhələli şəkildə infrastruktur layihələri həyata keçirilib. Nəticədə rayonlar üzrə rabitə şəbəkəsinin genişləndirilməsi işləri aparılıb. Həm magistral, həm də paylayıcı şəbəkələr müasirləşdirilib. Şəbəkə infrastrukturunun yenidən qurulması ilə yanaşı, regionlarda paralel olaraq indiyədək telefonlaşmayan, çətin coğrafi zonalarda yerləşən ərazilərdə də yeni elektron ATS-lər qurulub.